Siz nə hesab edirsiniz? Bu təhlükəsiz zəmanəti nədir? Yəni Amerikanın dəniz bişiləri gələcək Ermənistanda olacaq. Avropa İttifaqının mülki müşahidə missiyası var deyən arasında. Onlar avtomatik silah paylayacaqlar. Yəni bu təhlükəsizlik zəmanəti dedikdə nə nəzər tutula bilər? Burda hüquqi e, baxsaq, siz dedikləriniz də var, amma onların əsas nəyə nəzər tutduğu təbii ki, görüşdən sonra bəlli ola bilər. Əsas burada Avropa İttifaqına və artıq şeyə verilməli suallar var. Ən birincisi, işğalçı tərəfin Ermənistanla hansı şərtlərlə söhbətə gedə bilər? Hal-hazırda ki, vəziyyətdə Ermənistan Azərbaycanın 8 şəhərini işğal etmiş vəziyyətdədir və hazır danışıqlar bununla bağlı gedir. Digər məsələ hüquqi tərəfdən Ermənistanın hələ də konstitusiyasında bayrağında digər dövlətlərə qarşı ərazi iddiası var. Bu Birbaşa konkret bu dövlətin rəsmi olaraq konstitusiyasında, ana qanununda işğalçılıq siyasətini göstərir və bununla indiyə qədər biz nə ABŞ-in, nə də Avropa İttifaqının rahat olduğunu görməmişik. Yəni bu əgər Rusiya qarşı hesablanıbsa və yaxud da burada bir hissə Azərbaycanın qarşısında varsa, mən o sözü çox demişəm, təşəkkür eləyəcəm. Bu Xristian təəssübkeşliyi var burada onu bilmək lazımdır. Burada Ermənistanı hər vəcilə qoruyub saxlamaq, bu bölgədə gücdən salınması imkan verməməkdir hesablanıb və Ermənistan özünün isə həmişə olduğu kimi yarandığı bu gündən layihi olan bu dövlətin özünün qərar verə bilmədi müstəqil siyasəti olmadığını birbaşa hər bir dünyaya göstərmişdir, bizə göstərmiş olur. Nədir bu məsələ? Çünki e, Ermənistan öz milli maraqlarını əgər nəzərdə tutursa ki, bununla bağlı hörmətli Hümşam dediyi kimi özünə bir çətin yaradırsa, tamamilə yanılır. Çünki ində qədər Qərb'in verdiyi bu təkcə çətiri həmişə altında olan dövlətləri əzə çəkiblər. Bu gün bizim gözümüzün qarşısında Əfqanıstan var, İraq var, Suriya var dediyimiz kimi Ukrayna var ki, nələrin baş verdiyi, hətta Gürcüstan var, qonşuluğumuzda olan 20 faiz torpaqı işğal altındadır. Halbuki onun da əslinə gəlsə bu məsələ İrəvan belə qüvvələ qərb idi. Və bu gün Gürcüstan bundan böyük əziyyət çəkir. Hətta Gürcüstanla olan məsələ də var Ermənistanın. Bu gün Gürcüstanın da demütasiya məsələləri həll olunmalıdır. Ermənistanda Gürcüstanın kəndi var. Yəni bu gün Ermənistan özü İxracat siyasəti həyata keçirib 30 ilə yaxın Azərbaycan və digər qonşu ölkələrə qarşı və onu kimdən qorumaq, nədən qorumaq halı sual altındadır. Əsas məsələ düşünürük ki, budur ki, bununla onlar Ermənistanın burada yaradıldığı bu feyzonda möhkəmlənməsinə çalışırlar. Və əsas məsələ budur ki, Azərbaycan və Ermənistan arasında sülh münasibətlərinin normallaşmasına çox böyük əngəldir. Azərbaycan bu məsələdə qayğılıdır və düşünürük ki, bu dəstəklərin verilməsi hətta burada Fransanı qeyd edə bilərik, Yunanıstanda heç dövlətlərini də silahla bağlı dəstəklərini də qeyd etsək, bunlar hər biri sülh danışıqlarına böyük ölçdə salır.